gözünüz aydın olsun. Çok sağ olun. Mən oğlan evində oldum. Hə, biləm. Hə. Və çox gözəl təəssüratlarla gəlmişəm. Nə gözəl qaynana, nə gözəl cehizlər almışsınız, nə gözəl otağı var. Siz öz qızınıza xeyir dua verin. Allah xoşbəxt eləsin, yar yanlarından olsun. Amin inşallah. Siz əslən yerlisiniz? Yox. Aha. Qarabağlı. Harasından? Xocavənddən. Xocavənddənsin. İnşallah ki, bu toylar Qarabağ torpağında olsun. İnşallah. Və inşallah bu cütlüyün evladının toyunu orada görək. İnşallah. Bəs kürəkən maşallah görürəm, sevgi dolu baxırsınız. İlk elçilik gələndə nə hiss etdiniz, nə düşündünüz, çox mu araşdırdınız? Ola araşdırdıq araşdırmağını, amma qismət. Qızım istədi, o da bir-birlərini istədilər, qismət. Yəni araşdırmaqla deyil də, onları sevirsə xeyri yoxdur. Yox, araşdırmaqla deyil. Nə qədər də araşdırasan xeyri yoxdur. Bir-birlərini istədilər, indi evlənirlər, çox şükür. Çox şükür, çox sağ olun. Sağ olun, sağ olun. Bir ata kimi bayaq gördüm, kəbin kağızını təhvil aldınız. Xeyir dua verin. Xoşbəxt olsunlar, həmişə qoşa qarsınlar, oğlu qızı böyüsünlər. Amin. Necədir, oğul kimi sevə bilirsiniz kürəkəni? İnşallah, yəqin ki, özlər bəyənibdir bir-birin. Özlər bəyəndən sonra biz də onlara xoşbəxt olsun deyənlərdən biririk. Bəs salam. Biri yox, birincisiniz sizə. Birincisi bəli. Bəli, birincisiniz. Çünki hər ata, hər ana istəyir ki, balası xoşbəxt olsun. Balalar nə istəyir biz onların ancaq müdafiəçiləriyik. Çox gözəl sözdür. Xoşbəxt olsunlar. Amin.